Ukrayna Təhlükəsizlik Xidməti Rusiyanın yeni planlarını ələ keçirib. Ukrayna xüsusi xidmət orqanlarının məlumatına görə Qərbi Ukraynada yeni dırnaqarası xalq respublikaları yaratmaq planlarının üstü açılıb bildirilib ki Ukrayna Federativ Respublikasına Lviv, Transkarpatia, Ivano-Frankovsk, Chernivtsi, Ternopil ərazisi daxil olmalı idi. Qeyd olunub ki, məqsəd Nizami ordu tərəfindən nəzarətdə saxlanıla bilməyən ərazilərdə Ukrayna hərbiçilərinin vəziyyətini sarsıtmaq, silahlı qüvvələri dəstəkdən məhrum etmək olub. Həmçinin vurğulanıb ki, Ukrayna təhlükəsizlik xidməti təşkilatçının üzərində Ukrayna ordusu, təhlükəsizlik qüvvələri və mülki şəxsləri onlara qoşulmağa çağıran hazır manifestlər Bundan başqa yeni anklavın tanınması tələbi ilə xarici dövlətlərə müraciət də aşkarlanıb. Hazırda istintaq hərəkətləri aparılır. Cinayət məcəlləsinin müvafiq maddəsinə əsasən satqın və onun əlaltılarını 10 il müddətinə azadlıqdan məhrum etmə cəzası gözləyir.